Azərbaycan prezidenti İlham Əliyev yanvarın 17-sində ABŞ-un Müdafiə Nazirinin baş məşaviri xanım Ketlin Hicks-in başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Azərbaycana ilk səfərindən məmnunluğunu ifadə edən ABŞ Müdafiə Nazirinin baş məşaviri paytaxtımızın onda dərin təəssürat yaratdığını dedi. Amerikalı qonaq Azərbaycanın Əfqanistandakı sülh məramlı missiyadə iştirakının və bu missiyaya verdiyi tövənin ölkəsi tərəfindən yüksək qiymətləndirildiyini dedi. Xanım Ketlin Hicks bildirdi ki, ABŞ ölkələrimiz arasında müdafiə sahəsində əlaqələr daha da genişləndirməkdə və strateji əməkdaşlıq səviyyəsinə çatdırmaqda maraqlıdır. O bu sahədə əməkdaşlığımızın istiqamətlərinin müəyyənləşdirilməsi ilə bağlı qarşılıqlı fikir mübadiləsi aparılmasının önəmini qeyd etdi. Azərbaycan ilə Əlbuch arasında iki tərəfli münasibətlərin müxtəlif sahələrdə inkişafından məmnunluğunu ifadə edən dövlətimizin başçısı ölkələrimizin müdafiə sahəsində əməkdaşlığının uzun tarixə malik olduğunu və razılıq doğurduğunu vurğuladı. Müdafiə sahəsində əməkdaşlığının iki tərəfli münasibətlərimizin inkişafındakı rolunu qeyd edən prezident İlham Əliyev bu əməkdaşlığın regional və enerji təhlükəsizliyi eləcə də sabitliyin möhkəmləndirilməsində məsi baxımından önəmini vurğuladı. Dövlətimizin başçısı Azərbaycan ilə Əbu Şəhr arasında iki tərəfli əlaqələrin müxtəlif istiqamətlərdə, o cümlədən müdafiə sahəsində daha da genişləndiriləcəyini